Biz sizdən məna soruşurlar ki, Orxan müəllim, sizin təklif etdiyiniz CEFSadi paketini nədan ibarətdir? Biz onla necə ingilis öyrənəcəyik? Yoldaşlar, bu barədə danışacağam. Amma ilk öncə bunu deyim ki, suallardan əksəriyyəti də bu barədə gəlir. Orxan müəllim, dinləmə metodu təklif edirsiniz. Biz görəsən orada nə dinləyəcəyik? You var waiting for me to speak and answer. Yox adam. Unfortunately, I'm not understanding the question. Yox yox. Bunu dinləməyəciz siz əlbəttə ki. Dostlar baxın, mən sizə sual verirəm. Hal-hazırda danışıram. Nə danışıram? Cümlələr deyirəm. Bu cümlələrin hesabına mən fikrimi sizlərə çatdırıram. Yaşı sual. Cümlə nədən ibarətdir? Cümlə 2 elementdən ibarətdir. 1 sözlər, 2 qrammatika. Çünki bizə təqdim olunan illərlə yanlış metod ucubatından biz düşünürük ki, Dərslərdə qrammatika ayrı olmalıdır, sözlər ayrı əzbərlədilməlidir, reading dərsləri ayrı olmalıdır, listening yəni dinləmə ayrı olmalıdır. Yəni biz belə deyil dostlar, baxın cümlə dedim. Sən mənim verdiyim proqramla cümlələri dinləyərkən avtomatik olaraq bayaq dediyəm hər cümlə qrammatik və sözlərindən ibarətdir. Onların hamısını bir yerdə etmiş olursan və daha təbii şəkildə etmiş olursan. Çünki yadıza gəlirmi mən sözlərin öyrənməsi barəsində danışanda deyirdim ki, sözlər tək-tək Azərbaycan dili qarşılıqlığı ilə yazıb əzbərlənməməlidir. Sözlər kontekst çərçivəsində, cümlələrin içərisində İngilisin dilindən eşidilməlidir ki, o bizdə yadda qalsın. Bir təcrübəni bölüşəcəm bu yaxınlarda bir yoldaş deyir ki, Orxan müəllim 11 ildir ingilis dilinə məşqə oluram tonlarla sözlər əzbərləmişəm, amma mənim paketimdə birinci dərs işləyəndən sonra dedi ki, inanıcı, bütün sözlər dedi yadındadır. Nəyinki sözlər yadındadır. Siz mənə o sözü desəniz, mən bütün tekstsiz səzbər danışaram. Bax budur məsələ yoldaşlar. Sözləri kontekst çərçivəsində öyrənəndə avtomatik o assosiativ olaraq sizin beyninizdə qalır aydınlıq. Yəni əgər Azərbaycan dilində qarşılıq öyrənəndə, sən artıq mən ingiliscə o sözü desəm, sənə azərbaycanca qarşılığı gələcək. Yəni gəlir mən ayma canlı yayımlarda hate sözündən misal göstərərəm sizə. Hate nifrət etmək olaraq. Yadda saxlasanız, sabah hər dəfə hate sözünü görsəniz, avtomatik beyninizdə Azərbaycan dilində nifrət etmək sözü canlanacaq. Amma John hates ice cream şəklində, yəni Johnu e, dondurmadan zəhləsi gedir şəklində onu dinləsəniz, öyrənəsəniz, gələn dəfə hate sözünü harda görsəniz, avtomatik kiçik hekayəsi yadıza gələcək. Bax, Mən təklif etdiyim self-study proqramı bunun üzərində qurulur fəlsəfə olaraq. Qrammatikada öyrənəcəksiniz orada, sözləri də öyrənəcəksiniz. Speaking necə edəcəksiniz? Müsahibə çimdə danışacaq. Bax, əgər mən özüm özümə orada o şəkildə qurulub ki, yoldaşa çoxlu suallar veriləcək sizə. Siz suallara cavab verəcəksiniz. Sonra o da cavab verəcək və siz tutuşduracaqsınız necə deyirlər. Səhv etmisiniz düzəldəcəksiniz. Bəyən biz öz ana dilimizi bu şəkildə öyrənmirik. Uşaqlığınızı xatırlayın. Sözləri birinci əridin iriş necə diylər. Sonra cümlə qurmağa çalışırıq. Sözlərin yeri sərt dişir. Bəzən bizə dəsiyada gülürlər valideynlərimiz. Amma necə düzəldirik? Kitablar oxuyaraq, qrammatika testləri işləyərək əsla deyir. Elə həmin o valideynlərimizdən düzgün variantını o qədər dinləyirik ki, ta ki biz onu özümüzə düzgün variantı təqdim edək. Ona görə də heç narahat olmayın. Mənim təklif etdiyim self-study proqramımda dinləmənin içərisində söz bazası da var, qrammatika da var, reading də var, hər şey var yoldaşlar. Hər birinizə uğurlar. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.